أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz her hansı bir ayəni dəyişdirir və ya onu unutdururuqsa, ondan daha yaxşısını və ya ona bənzərini gətiririk. Məyər bilmirsən ki, Allah hər şeyə qadirdir. Biz bir ayəni başqa bir ayə ilə əvəz etdikdə onlar, sən ancaq bir iftiraçısan deyirlər. Halbuki Allah nə nazil etdiyini daha yaxşı bilir. Xeyr, onların çoxu bunu bilmir.